Qəlblərimizin Quran nuru ilə nurani olması, aqibət axirətimizin Quran buyurduğu kimi müttəqilərdən olmamız üçün gizlində və aşkarda Quranı oxuyub ona əməl edənlərdən olmamıza Muhammed Cəmali Kəmalına sələvə zikr edək. Dualarımızı həbs edən günahlarımızın bağışlanması, namazın, imanın, ibadətin, Qur'anın ləzzətini əlimizdən alan günahlarımızın əfv qələm olmasına səlava zikr edəyim. Allahümə səllə Muhammed və ali Muhammed. Əuzü billahi minəş-şeytanir-racim. بسم الله الرحمن الرحيم فكان عاقبتهما لا إله
سبحان الله عما يشركون والله الخالق البارئ المصور له الأسماء يسبح له ما في السماوات والأرض وهو العزيز الحكيم صدق الله العلي العظيم اللهم صل وسلم وزيد وبارك على رسول الله وآله الأطهار على رسول الله وآله الأطهار صلى الله عليه وسلم Peyğəmbəri alıb Peyğəmbərə sələvat seçir. Allahumma salli ala Muhammed. Haqqı boynumuzda olan ata-ana, ustad, müəllimlər, bir varis, bədvaris olmayaq, ruhları haqqında sələvat seçir. Allahumma salli ala Muhammed. Zəmanə İmamı ağamız İmam-ı Zəman əleyhissəlamın zuhurunun təcilinə sələvat zikr edir. Allahumma salli ala Muhammed və ali Muhammed. Əuzü billahi minəş-şeytanir-recim. Bismillahir-rahmanir-rahim. Rabbi şrah li sadri və yəssir li əmri və hlul uqdatan min lisani yafqahu qawli. قال الحكيم في محكم كتابه الكريم أعوذ بالله من الشيطان اللعين الرجيم اليوم أكملت لكم دينكم وأتممت عليكم نعمتي ورضيت لكم الإسلام دينا صدق الله العلي العظيم Peygamber aldı peygambere selavat seçildi اللهم صل Allahın salamı olsun siz, əziz, dəyərli, möhtərəm möminlərə və möminələrə, səsimizi eşidən bütün hər kəsə. Uca Rəbbimizdən diləyək, Allah etdiyimiz duaları, qıldığımız namazları, Rəbbimiz üçün əl açaraq qəlbimizdən gələn bütün hacətləri bizdən qəbul eləsin. Amin. Allahdan diləyək, Allah bu birliyimizi, bu vəhdətimizi, bu səmimiyyətimizi günü-gündən daha da möhkəm eləsin. Amin. Zəmanə imamımızın zuhurunda təcil eləsin. Amin. Bildiyimiz kimi, bugün İslam tarixinin ən möhtəşəm və ən mötəbər günlərindən və xüsusilə İslam tarixinin ən böyük bayramlarından İdullahül-Əkbər Allahın ən böyük bayramı adlanan Qədir-Xum bayramının axşamındayıq. Mən bu gözəl, bu mübarək, bu möhtəşəm bayram münasibəti ilə bütün dünya müsəlmanlarını, siz əzizləri və başda zamanı imamımız, ağamız İmam-ı Zəmanə Cəlallahu Teala zuhurəhu şərif olmaqla hər birinizi səmimi dildən, qəlbdən təbrik edirəm. Allah bu günü cümlə bəşəriyyətə, müsəlmanlara mübarək qərar versin. Amin. Əlbət, tarixin möhtəşəm günü və eyni zamanda qəsəbəmizin və burada toplaşan inanclı insanların bayramına bir bayramlıq qatılaraq
İmam Həsən əleyhissalam adlı olan məscidimizin ilə 7 ay çəkən əsaslı, köklü təmir bərpa işi də başa çataraq siz möminlərin, əzizlərin həmi maddi, həmi mənəvi, həm də fiziki dəstəyi, əməyi, köməyi vasitəsilə hal-hazırda əyləşdiyimiz, ibadət etdiyimiz bu müqəddəs məkan, bu müqəddəs məscid ərsiyə gəlmiş. Mən öz adımdan, dəyərli dostlar, qardaşlar və bizimlə burada olan bütün əzizlər adından, xüsusilə İmam Həsən əleyhissalam adına olan məscidimizin heyəti və icması adından bu işdə bizə maddi, mənəvi, fiziki əməyi, köməyi keçən bütün dostlara, bütün yaxınlara, bütün əzizlərə təşəkkür edirəm, çox sağ ol deyirəm. Uca Rəbbimdən onların ömürlərinin, qazancılarının bərəkətli olmasını Rəbbimdən diləyirəm. Allah bu gözəl günü cümləmizə mübarək qərar versin inşallah. Bizim aramızda dəyərli alim Rəbbani qardaşlarım var, əzizlərimiz var. Təvazökarlıqlarından elə aralardadılar. İnsanı sadəlik qədər ucaldan ikinci bir şey mən həyatımda görmədim. Mən öz təcrübəmdə sadəliyin o fəth etdiyi zirvəni insan özünü çəkərək, öyünərək, xütbəsəndilik edərək, təkəbbürlük edərək o zirvəni əldə edə bilmir yalnız insan sadəliyi ilə, yalnız mütəvaziliyi ilə. Odur ki, aramızda bizim mütəvazi olan, sadə, təvazökar, alim Rəbbani qardaşlarım var. Onları da xüsusi salamlayıram. Allah heç bir eli, obanı, kəndi, qəsəbəni əməlinə və elmi ilə birlikdə olan alimlərdən əskik eləməsin. Və bu gecəmizin qonağı Seyyid Əzizimiz, Seyyid Peyman qardaşımız da bizimlədir. Mən Qədirxum barəsində təbii ki, o qədər möhtəşəm bir gündür ki, sözün həqiqi mənasında dil onu olduğu kimi vəsf etməkdən aciz, insan şuurusa onu olduğu kimi dərk etməkdən qüsurludur. Yalnız hər kəs məsələni analiz etdiyi qədəri, başa düşdüyü qədəri insanlara çatdıra bilir. Əgər biri dərin zəkaya, dərin bilgiyə, məlumata sahib olmuş olarsa, burada daha zəngin, daha da dərinliyə vararaq bugünün əhəmiyyəti barəsində məlumatlı ola bilər. Qur'an-ı Kərimin mübarək Maidə surəsinin 3-cü ayəsi ilə sözümə başlayıb. Mən çox danışma niyyətində deyiləm. İnşallah imamət və vilayət bayramıdır deyə qardaşımızdan daha çox istifadə etmək istəyərdim. Amma mən bir ayə, bir hədislə Qədirxumla bağlı olan fikrimi qısa və müxtəsər şəkildə tamamlayacağım. Uca Rəbbimiz Qur'an-ı Kərimdə Maidə surəsinin, Süfrə surəsinin 3-cü ayəsində Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləmə buyurur, Əl-yəvmə əkməltü ləkum dinəkum. Qədirxum günü ən böyük bayramlarımızdandır. Yəni biz müsəlmanların, inancılı insanların qurban bayramı, fitir bayramı, orucluq bayramı, cümə günü də bayram hesab edilir və ən böyük bayramsa elə məhz bu gün İdullahül Əkbər, Allahın ən böyük bayramı adlanan Qədirxum bayramıdır və bugün İmam Əli əleyhissalamın imamətini Peyğəmbər salavatullah insanlara çatdırdıqdan sonra bu ayət-i şərifə nazil olur ki, Əl-yəvmə əkməltü ləkum dinəkum. Bugün bir gündür ki, sizin dininiz kamil olmuş. Və ətməmtu aleykum ni'məti və ni'mətimi sizə tamamladım. Və razitu ləkumul İslamə dinə və İslamı sizdən razı qalınmış din olaraq qəbul etdim. Demək, İslam dininin kamalı və neymətin tamamı və dinin qəbul olunma şərti məhz vilayət-i Əli ibn Əbi Taliblə idi. Çünki məhz ayət-i şərifədə uca Rəbbimiz
Peyğəmbərimizə buyurur ki, Bəlliğ mə unzilə ileyk. Rəbbin tərəfindən sənə nazil olanı çatdır. Yə əyyuhar rəsul. Bu, Peyğəmbər salavatullaha təkidlə buyurulan və həccətül vidadan. Allah ziyarətdən qaydan hacılarımızın ziyarətini qəbul eləsin. Arzusunda, intizarında olanlara gələn il bu vaxtı Məkkədə, Mədinədə, müqəddəs məkanlarda olmağı nəsib eləsin. Uca Rəbbimiz buyurur, Yə əyyuhar rəsul, ey Allahın rəsulu, bəlliğ mə unzilə iləykə mən Rabbik, Rəbbin tərəfindən sənə nazil olanları insanlara çatdır. Və illəm təfəl fəmə bəlləqtə risalətəhu, əgər sənə nazil olanı məhz bugün Qədirxumda, o isti bir məkanda, öncə gedənləri geri qaytararaq, olanları yerində saxlayaraq, gözləyib arxadakıların da ora gəlməsini, hətta səhabələr nəql eləyirlər ki, hava o qədər isti idi ki, bəzi səhabələr əbalarını başlarına, bəziləri qum ayaqlarını yandırmasın deyə ayaqlarının altına atardı. Demək, mühüm bir hadisədən Peyğəmbər salavatullahın bəşəriyyətə çatdıracağı bir söz var. Sıradan bir söz üçün əxlaqın bariz nümunəsi mücəssəməsi olan Peyğəmbər heç vaxtı insanları səbəbsiz yerə o günün altında saxlamaz. Sənin mənim bir qonağım olanda, ya qonaq dəvət eləyəndə çalışırıq yay mövsümüdür, ya isti bir yerə, əgər evimizdə o şərait yoxdursa, həyətimizdə axşamüstü sərin vaxtda qonağımızı dəvət eləyirik ki, qonaq narahat olmasın. Onu incitməyək. Yəni, sıradan bir insan, mən günahkar əgər insanın haqqını bu qədər gözlədiyim bir halda, Peyğəmbər haqqında və innəkə lə'alə xulqin azim, ya Peyğəmbər, sən əzəmətli, böyük əxlaq sahibisən, şəxsiyyət insanları günün altında sıradan bir məsələ üçün saxlamazdı. Ya Peyğəmbər, Rəbbin tərəfindən sənə nazil olanları insanlara çatdır. Əgər çatdırmasan, sən 23 il peyğəmbərlik missiyanı başa vurmamış olursan. Yəni, diqqət edək, məsələ nə qədər mühümdür ki, bu məsələni, bu mesajı insanlara verməmək, 23 illik peyğəmbərliyi başa vurmamaq mənasını daşıyır. Və Peyğəmbər salavatullah orada insanların əmsoğlunu özündən sonra imam vəli təyin eləməsindən narahat olduğunu hiss etdiyindən uca Rəbbimiz buyurur Vallahu yasimukə minən nas İnnallaha la yəhdil qovməl kafirin Ya Peyğəmbər, sən narahat olma, sən qəm, qüssə yemə Allah kafir qövmü hidayət eyləməz Allah səni bu qövmdən qoruyacaq Rəbbün sənə nəyi əmr edirsə Yəni, Əmirül Müminin, Əli İbn Əbi Talibin imamət və vilayətini insanlara çatdır və məhz orada Allahın Rəsulu qalxaraq, ayağa duraraq belə bir dua və belə bir kəlamla ki, hər birimizin dilinin əzbəridir. Məşhurdur ki, Allahümmə innə haza bir dualar eləyir-eləyir və əmsoğlu Əli əleyhissalamın əlindən tutaraq ayağa qalxır və orada tarixi bir cümləni Fəmən kuntu mövlahu, fəhaza aliyyum mövlahu. Əgər mən kimin rəhbəri, kimin mövlası, kimin ağasıyamsa, məndən sonra əmim oğlu Əli də onun rəhbəridir, onun imamıdır, öndəridir deyə. Və orada tarixi bir dua edir. Allahümmə vali mən valah. Allahım, əmim oğlu Əliyə, Dost olana sən də dost ol. Və adi mən adah. Onunla düşmənlik edənə, ona düşmənçilik edənə sən də düşmən ol. Və əhibbə mən əhabbəh. Hər kəs əmim oğlu Əliyə məhəbbət bəsliyə. Allah, kim əmim oğlu Əlini sevə, sən də onu sev. Əlini sevəni sən də sev. Və əbqiz mən əbqadah. Ona kin küdurət bəsliyənə, sən də kin küdurət bəslə. Vanfur mən nəsarah, ona kömək eləyən, ona yardım edənə, sən də yardım et. Vaxdul mən qadələh,
onu xar etmək istəyəni, pərt etmək istəyəni Allahım sən də xar et. Və ədiril haqqa mahu heysu dar. Əmim oğlu harda, haq da orada. Haq harda, əmim oğlu əlini də orada bərqərar elə deyə Peyğəmbərimiz belə bir dua etdi. Bəli, belə bir kəlamı var Peyğəmbərimizin ki, İmam Əli əleyhissalamın barəsində deyib, heç bir imamın barəsində deməyib. O fəziləti deməzdən öncə bunu da qeyd eləyim ki, sabahın özünə məxsus bir namazı var və bir də orucu. Qəzası olanlar qəza niyyəti ilə, inşallah ki, həm qəzasından silinər, həm də ki, sabahsı günün orucundan hesab olunur. Amma qəzası olmayanlar sabahları, bugün axşamıdır, sabah günüdür. Qədirxum gününün orucunu tuturam, qurbətən ilallah. İmam Cəfər Sadiq əleyhissalamdan da hədis. Əli ibn Hüseyni Əbdi adlı bir ravi deyir, mən səmiətü ən imamı Cəfəri Sadiq. İmam Cəfər Sadiq əleyhissalamdan eşitdim. Siyamı yovmı qadiri xum, yadili siyamı umri dünya. Bir ömür dünyada yaşayıb, yaşadığım müddətdə oruc olub, hansı savabı əldə edəcəkdünsə, sabahsı günün orucu bir ömür yaşayıb əldə edəcəyin. Burada yaş göstərilmir. 50 il yaşayan da olar, 100 il yaşayan da olar, 100-ün üstü də. Yəni, bir insan dünyada yaşayıb, bütün günü, ömrü boyu oruc olub, hansı savabı o oruc olmaqla əldə edə bilərdisə, sabahsı günün orucu bir ömür oruc olub, dünyada yaşadığın ömrün boyu oruc olub, əldə edəcəyin savaba bərabərdir. İki rəkətdə özünə məxsus xüsusi namazı var. Əs-salah, əs-salah, əs-salah. Qədir-xum gününün namazını qılıram, qurbətən ilallah. Demək, hər rəkətdə bildiyimiz Fatihə surəsidir. Fatihə surəsinin ardıca 10 dəfə İxlas, Qülhüvəllah surəsini ki, həmişə namazda deyirik. Deməli, hər iki rəkətdə eyniliklə belədir. Fatihə surəsi, Fatihə surəsinin ardıca 10 dəfə İxlas surəsi, Qülhüvəllahu əhəd, 10 dəfə Ayətəl-Kürsi, 10 dəfə də Qədir surəsi. Həm də olsun, əksər namaz qılanlar həmi Ayətəl-Kürsini əzbər bilir, həm də ki, Qədir surəsini. Bilməyənlər kağız üzündən oxuya bilər, ya telefonla həmin surəni üzündən oxuya bilərsən. İkinci rəkətdə də eyniliklə Fatihə surəsi bir dəfə, ardıca 10 dəfə İxlas surəsi, 10 dəfə Ayətəl-Kürsi, 10 dəfə Qədir surəsi. Hədislərdə var ki, Adələt indallahi azzə və cəllə miətü əlfi haccə və miətə əlfi umrə. Allah yanında bu namazın savabı 100 min dəfə həc edib və 100 min dəfə ümrə edib savabı əldə edəcək insanın əldə edəcəyi savaba bərabərdir. Həmd olsun rəhman və rəhim olan Allahımıza. Hətta hədisin davamında var ki, dünya və axirət hacətlərini bu namazı qılandan sonra Allahdan istəsə, Allah elə o hacətlərini də rəva edər. Bəli, İmam Əli əleyhissalam haqqında bir neçə kəlam da deyim və sözümü bununla da bitirim. Cabir ibn Əbdullah Ənsari nəql edir. Cabir ibn Əbdullah Ənsari Peyğəmbər səlavatullahın ən uzun ömürlü səhabələrindəndir. Qarşıdan İmam Hüseyin əleyhissalamın əza məclisləri gəlir və məhz tarixdə Ərbəin İmam Hüseyin əleyhissalamın 40-cı günü imamı ilk ziyarət eləyən də Cabir ibn Əbdullah Ənsari olub. O qədər bərəkətli kişi olub. Uzun ömürlü yaşamaq önəm kəsb eləmir. Mən böyüklərimdən üzr istəyirəm. İnsanın yaşadığı ömrü daha faydalı, daha mənalı yaşaması ömür kəsb. O ömrün mənalı olması daha önəm kəsb eləyir. Ola bilər, o deyir, bir ömür var günə dəyməz, gün var bir ömrə dəyər.
Ona görə Allah hər birimizə Allah istədiyi ömrü yaşamağı nəsib eləsin. Amin. Cabir ibn Abdullah Ənsari o şəxsdir ki, Peyğəmbərin salamın İmam Muhammed Baqirə çatdırıb. Peyğəmbər salavatullahı görüb, İmam Əli əleyhissəlamı görüb, xanım Zəhra salamullah əleyhanı görüb, İmam Həsən əleyhissəlamı görüb, İmam Hüseyn əleyhissəlamı görüb, İmam Zeynül Abidin, İmam Muhammed Baqir 7 məsum görüb ömründə. 7 məsum. Peyğəmbərimizin salamın, cəddinin babası Rəsulullahın salamın İmam Muhammed Baqir əleyhissəlama çatdırıb. Bu şəxs dediyim bu hədis də Şeyx Səduq əleyhir rəhmənin xisal kitabındadır. Buyurur ki, Səmiyyatu ən Rəsulillah. Çox eşitməli hədisdir, elə sözümü bununla tamamlayıram. Cabir ibn Abdullah Ənsari deyir, mən Peyğəmbərdən eşitdim ki, İnnə fi aliyyin xisalən ləvkanət vahidətun minhünnə fi cəmi'in nas ləqtəfəv biha fəzlən. Əmim oğlu Əlidə elə fəzilətlər var ki, əgər onlardan biri bu bəşərdə olsa, bəni Adəmdə olsa, o fəzilət ona bəs eləyər. İndi gör nə qədərdir, amma deyir, onlardan biri olsa belə insanda onu kamala çatdırar. Onlardan birincisi, İmam Əli əleyhissalam yeganə şəxsiyyətdir ki, bu kəlam Qədir Xunda, Mən kuntu mövlahu fəhaza Aliyyun mövlah, mən kimin mövlasıyam, əmim oğlu Əli də onun mövlasıdır, qeyrəz Əli ibn Əbi Talib kiminsə haqqında bu kəlamı Peyğəmbər deməyir. Yəni, tarix bir nümunə belə bizə göstərə bilməz ki, qeyrəz Əli ibn Əbi Talib bu kəlam kiması deyilsin. İkinci, İmam Əli əleyhissalam yeganə şəxsiyyətdir ki, Peyğəmbər buyurur, Aliyyun minni kənəfsi, əmim oğlu Əli mənə, mənim canım təkidir. Bu sözün nə qədər ağır olduğun, yəqin ki, canın necə dəyərli nemət olduğun bilən bilər. Bu, can sağlığı var, ha? Nemətlərin başıdır. Bilirsinizmi niyə? Əgər bir anlıq sənin yaddaşın əlindən alınsaydı, sən bugün bu məclisə gələ bilməzdin. Əgər bir anlıq yaddaşımız əlimizdən gedə, nə atanı, nə ananı, nə ailəni, nə balanı, nə heç kimi tanımayan, həyat insanın başına çökər. Tarixdə var, Əmraz, Allah bütün zalimlara lənət eləsin. O fitnəkar insanlar tarix boyu fitnə yaradıb da. Bu Əmraz çox hiləgər idi. Döyüşlərin birindən qaydanda səhabələr arasında fitnəkarlıq yaratsın deyə Peyğəmbərə sual verir. Deyir, ya Rasulallah, bu döyüşdə, bu savaşda hansı səhabə yaxşı vuruşdu, savaşdı? Bir neçəsinin adını çəkir, amma adını çəkdikləri arasında İmam Əli əleyhissalamın adını Peyğəmbər çəkmir. Bu qayıdır, deyir, Eynə İsmə Ali, bəs əmmi oğlu Əlinin adını heç demədin, o har fəltəfətə ilə əshabi. Peyğəmbər səlavatullah üzünü tutdu səhabələrə, buyurur, haza yəs əlini ənin nəfs. Deyir, sən dedin, hansı səhabə? Əli mənə səhabədir, Əli mənim canımdır. Sən mənə canımdan sual vermədin. Yəni, yeganə şəxsiyyətdir mübahələ ayəsində ənfüsəna ənfüsəkum. Peyğəmbər səlavatullah dedi, biz özümüz, siz özüz. Biz qadınlarımızı, siz qadınlarınızı, biz uşaqlarımızı, siz uşaqlarınızı. Əgər Peyğəmbər özü tək gedə bilərdi, sual verdilər, bəs yanındakı kim dedilər, əmsoğlu Əli. Bu, o mənadadır ki, İmam Əli əleyhissalam Peyğəmbərin canıdır, onun özüdür. O nöqtəyi nəzərdən buyurur ki, Əli mənim canımdır, taatuhu taati, ona itaət etmək mənə itaət etməkdir. Harbu Aliyyin harbullah, əmim oğlu Əli ilə müharibəyə qalxmaq, Allahla müharibəyə qalxmağa bərabərdir. Onunla müharibə etmək, Allahla müharibə etməkdir. Və silmu Aliyyin silmullah, bu Peyğəmbərin Cabir ibn Əbdullah Ənsara əmsi oğlu Əli barəsində
heç bir sahabiyə demədiyi kəlamlarıdır. Buyurdu, əmum oğlu Əli ilə dostluq etmək, onun əmirlərinə təslim olmaq, Allahla dostluq edib Allaha təslim olmaq mənasını daşıyır. Aliyyun hüccətullah və xəlifətuhu alə xəlqih. Əli Allahın yer üzərində hüccətidir, cəmaat üçün xəlifədir. Hubbu aliyyin imanun və buğduhu küfrun. Əlini sevmək imanın özü, onunla düşmənçilik etməksə küfrün özüdür. Odur ki, deyirlər, əleyhissalam cənnət və cəhənnəmi böləndir. Bəzi təriqətlər, xəvariz təkfirçilər deyir, bu Allaha aiddir, Allaha aid olanı bəşərə nisbət verməklə yolu azırsan. Gəlin Peyğəmbərimizin bu kəlamı ilə bu ifadəyə, bu təfəkkürə bir aydınlıq verək. Əzizim, Peyğəmbər salavatullah bu təvatür hədisdir. Əhli sünnə və cəmaə qardaşlarımızın bütün mötəbər kitablarında da yer almaqdadır. Əlini sevmək iman, sevməmək ona düşmən olmaq küfür. İki istiqamət var, iki dəstə var. Behişdə gedənlər kimlərdir? Allaha iman gətirənlər. Əlini sevmək də iman. Cəhənnəmə kimlər gedər? Kafirlər. Əliyə düşmən olmaq, ona ədavət bəsləmək küfrün özüdürsə, demək elə İmam Əli əleyhissalamın sevgi və nifrəti cənnət-cəhənnəm əhli arasında bölgü yaratdı. Ona görə Əli əleyhissalamın barəsində Aliyyun qasimul cənnəti vannar. Peyğəmbər salavatullah buyurub ki, Əli cənnət və cəhənnəmi böləndir. Çünki onun sevgisi iman, ona düşmənçilik ədavətsə küfrün özüdür. Və sonda Peyğəmbər salavatullah buyurur, Aliyyun ma'al haq vəl haq ma'aliyyin. Əli haqla, haq da Əli ilədir. Bunlar bir-birindən ayrılmazlar. Və mən fərəqə Aliyyən fəqəd fərəqəni və mən fərəqəni fəqəd fərəqəllah azzə və cəl. Sözümü hədisi burada da bitirirəm. Peyğəmbər salavatullah buyurur ki, əmum oğlu Əlidən ayrı düşən məndən ayrı düşər. Məndən ayrı düşən Allahdan ayrı düşər. Allah bizi ağamız Əlidən ayrı salmasın. Allah bizi daim ağamız Əlinin o həqiqi dostlarından, həqiqi sirdaşlarından, şiələrindən qərar versin. Bir şairin şeiridir. Bununla sözümü bitirim. Gər xudara ömr-i ibadət kuni, Kəbərə sədbar ziyarət kuni, Hübb-i Əli gər nə buvət dərdilət, Atəş suzəndi buvət mənzilət. Gər xudara ömr-i ibadət kuni, Əgər ömrün boyu Allaha ibadət edəsən, Kəbərə sədbar ziyarət kuni, Allahın evi olan Kəbəni 100 dəfədə ziyarət edəsən, Hübb-i Əli gər nə buvət dərdilət, Əgər Əli məhəbbəti sənin qəlbində olmasa, atəş suzəndi buvət mənzilət. Qəbrün ilk gecəsində o səni, alov səni bürüyər, yandırar. Allah bizi ağamız Əlinin vilayətində sabit qədəmlərdən qərar versin. Allahdan diləyək, Allah seyyidlərimizi, əzizlərimizi, seyyid əzizimizlə məclisimizə təşrif buyurub, bütün seyyidlərimizi var eləsin. Muhammed o al Muhammedə salavat sözüdür. Əzizim Hacı Eldayın qardaşıma təşəkkür edirəm dəvətinə görə. Mən də təbriklərə qoşuluram. Bayramımız mübarək olsun inşallah. Allah bizi Əli və övladı Əlidən ayrı salmasın. Amin. Həm də məscidimizin də açılışıdır. İstəyirəm bir gözəl şeirlə başlayım, amma görüm hələ sakitçilik olsa şeiri oxuyacağım inşallah. Sakit qalan əzizlərimizin, ölənlərin ruhuna salavat deyək. Allahümme salli ala Muhammed.
məscidin ki açılışıdır, mən ona görə bu şeiri elə qabağıma çıxdı. Bəlkə də ilk dəfədir bu şeiri oxuyacağam. Xaliqəm bəndələrim, xilqəti nab eyləmişəm. Xaliqəm bəndələrim, xilqəti nab eyləmişəm. Zərrə misqalı bu xilqətdə hesab eyləmişəm. Buludu pərdə misalı göyə mən nəqş eləyib, yağdırıbdır bəşərə çeşməyi ab eyləmişəm. Dağları mıx eləyib yerləri, yerlərə dəryaları su, vəli səhraları mən səng o sirab eyləmişəm. Xilqətən nəqş vurub, tirə turab üstündə kainatı neçə min rəngə xizab eyləmişəm. Ay mənim bəndələrim, ey bəşər, didəyi ibrətlə baxıb ibrət al. Hər nə aləmdəki var hədd o hesab eyləmişəm. Neçə min yollamışam sizlərə peyğəmbər mən, dini İslamı sizə rahi savab eyləmişəm. Tovratı Musaya, İncili də mən İsa'ya, Qur'anı Əhməd-i Muxtara kitab eyləmişəm. Allah ki, sayır, görək elə axırdı bizə nə deyəcək. Qoy bir də deyim, Tovratı Musaya, İncili də mən İsa'ya, Qur'anı Əhməd-i Muxtara kitab eyləmişəm. Siz üçün nur-i hidayət gəlib 14 məsum, pəncitən şəxsini çox nura səhab eyləmişəm. Bu ki, məlumdur, Əli varisi peyğəmbərdir. Çoxlu iclalını mən xəlqə hicab eyləmişəm. Şəhri elm eyləmişəm, Həzrəti peyğəmbərim mən mürtəzanı belə bir şəhridə bab eyləmişəm. Bir fəqət bəsdir bu söz, şən o cəlalində onun Kəbə divarını eşqində xarab eyləmişəm. Bir fəqət bəsdir bu söz, şən cəlalində onun Kəbə divarını eşqində xarab eyləmişəm. Allah-u Teala tezliklə hər birimizə İmam Əlinin ziyarətini nəsib eləsin. Bu niyyətə bir gözəl salavat deyək. اللهم صل على محمد وآل محمد بسم الله الرحمن الرحيم علي همای رحمت Ələm eyləyən xudani O humakı sayəsində Edər ifsimə səvani Könül istəsən xudani Biləsən əlini yad et Tanıdım əlini vallaha Tanıdım o dəm xudani Tanıdım o dəm xudani Ya Əli, Əli, Əli Ya Əli, Əli, Əli Ya Əli, Əli Xudani O humaki sayəsində Edər ifsimə səvani Könül istəsən xudani Biləsən əlini yad et Tanıdım əlini valla Tanıdım o dəm xudani
tanıdım o dəm xudani. Ya Əli, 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 ya Əli, Əli, can. İmam Əli ilə beyət elədi. Ya Əli, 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 ya. Ay bayramız mübarək. Ya Əli, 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 ya. Əli gedi bey yazıq dilənçi. Qapısını döy əlinin, ki üzüy verib şah eylər kərəm ilə hər gədani, kərəm ilə hər gədani. Deyə bilmərəm xudadi, bəşər ad verəm xətadi. Deyə bilmərəm xudadi, bəşər ad verəm xətadi. Tanıyım nə adla bilməm, çağırım nə adla bilməm. Şəhimülkilafətani, şəhimülkilafətani. Ya Əli, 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 ya Əli, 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 ya Əli. Ay maşallah, yaman halız var ha bu gecə. Ya Əli, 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 ya Əli, can. Ya Əli, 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 ya Əli, Əli, Əli. Bu can əlisiz dərdimə dəyməz. Mənim dördüncü məclisimdir. Özümdə dedim ki, yaxşı oxuya bilmərəm. Amma görürəm ki, yox, maşallah, halım var. Sizə də göz dəyməsin, gözəl halız var inşallah. İlahi şahid ol bu can əlisiz dərdimə dəyməz. Nə can bu aləm imkan əlisiz dərdimə dəyim. Gəl elə bu əlisiz dərdimə dəyməzi hamımız deyək. İlahi şahid ol bu can əlisiz dərdimə dəyim. Nə can bu aləm imkan əlisiz dərdimə dəyim. Mənə çatsa böyük bir pay, qulaq az ki zülqərneyinə olsam tay. Bir əldə gün, bir əldə ay. Əlisiz dərdimə dəyməz. Əlidən almışam izzət, əlisiz izzətə lənət. Başımdan töksələr neymət. Əlisiz dərdimə dəyməz. O sərbazəm kəmərbəstə, Əli zikrimdi peyvəsdə. Şəhid olsam namaz üstə. Əlisiz dərdimə. İndi görün bunu necə deyəcəksən. Ay İmam Əli aşiqi, fələklərdə çıxıb dursam, firişdə ilə qədəm vursam, qızıldan qəsri saldırsam. Əlisiz dərdimə. Başımda var Əli Şuri, ürəkdə mərifət nuri. Xülasə Hacı Eldaya qardaşım, başımda var Əli Şuri, ürəkdə mərifət nuri. Xülasə cənnət uhuri. Əlisiz dərdimə dəyməz, əlisiz dərdimə dəyməz. Oxusa qari Ər-Rəhman, qardaşım Quran oxudu əvvəldə, Allah səsinə bərəkət versin. Oxusa qari Ər-Rəhman, özümüz kiləri qurban olaq. Sədəq Allah desə hər an, denən min hafizi Quran. Əlisiz dərdimə dəymə. Can mülkünə qeyrətli gözəl şah.
Əlidir. Əlidir deyirsən, can mülkünə qeyrətli gözəl şah. Əlidir. Siması günəşdən də gözəl mah. Əlidir. Xaliq bu gülü görnə mübarək yaradıbdir. İzzətdə, cəlalətdə bunu tək yaradıbdir. Canımə canan, Əli, canımə canan, Əli, Əli, dərdlərə dərman, Əli, Əli, sərdlərə dərman, Əli, Əli, adına qurban, Əli, Əli, aləm ağası, eşki mən sultan, Əli, Əli, olmadı Kâtib-i Qur'an, Zəti Subhan Kəbə Balası Ali Ali Mevla Ali Ali Mevla Ali Ali Mevla Ali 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 Mevla Ali Ali Mevla Ali Ali Mevla Ali Cənnin içindəsiz. İmam Əliyə rəbbeş deyək. Əli, Əli, Mevla, Əli, Əli. Əlmi qaldır. Ya Əli, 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 Mevla, Əli, Əli, Mevla, Əli, Əli, Mevla, Əli. Əli, Əli, Mevla, Əli, Əli, Mevla, Əli, Əli, Mevla, Əli. Biz ona pervanə Hak idi Mevla, Hak idi Mevla And ola Qur'anə Şəm idi, Şəm idi Mevla Şəm idi Mevla Biz ona pervanə Sən lal olasayan Kim əlini ağa bilsə Mən onun çavkəriyəm Nə özü qəmbərinin Nökərinin Nökəriyəm Şahidin əli Mahidin əli Ey Peyyəmbərə canişin əli de Şahidin əli Mahidin əli Ey Peyyəmbərə
bu gözəl mənsəbi ya Mürtəza. Hüccətül vida şiələr dərdinə dəva gəlib, Əyyuhər rəsul ver xəbər aləmə, səfa gəlib, pərçəmi vilayəti livayı din ilə. Ya Rəsulallah, öz yerində mürtəzan canişin ilə, ya Mürtəza. Amma eşkilə cavab ver mənə, ya Mürtəza. Ay səsi və qurban, ya Mürtəza. Can fəda ola izzətu şövkətu kəmalıma, gün həya edər asimandan baxan cəmalıva. Məktəbi müqavimətdir məktəbin sənin, qəhrəman çıxıb Hüseyn o Zeynəbin sənin, ya Mürtəza. Qardaşım, effekti. Mürtəza ya nuri vilayətdi imamət günüdür. Day, nə istəyirsiniz qurban olun? Bütün muğamlarda oxudum sizin üçün bu gecə. Hə, hacı. Ey Mürtəza, yetdi imamət günüdür. Bəh. Asimanı bəşəriyyətdə hidayət günüdür. Oxu tarixi qədiri, bu vilayət günüdür. Ya Əli, səslə bugün Heydər ilə beyət elə, nəfəs aldıqca Əli düşməninə lənət elə. Buyurub Həzrət Sadiq Üməmi can be kəfə, neçə gün var ki fəzilətdə çatıblar şərəfə. Fitri qurban idi həm cümə bu yovmi ərəfə. Gərçi eyad mübarəkdir bu adlar batmaz, heç gün aləmdə ama eydi qədirə çatmaz. Bu gözəl bayramız mübarək Əlidir, Əli, Əlidir, Əli, Əli. Mən tamamlayıram. Əlidir, Əli, həm dinim imanım, Əlidir, Əli, Əli.
Həm dinim, imanım, əlim. Hazır, tortumuz da var. Həm dinim, imanım, əlim, əlim. Sirat gözəl. Əla, çayımız da var, şiniyatımız, tortumuz. Keyfdəyik inşallah. Bir beklədiyim sözümü tamamlayıram. Min şövqilə bayram gününün tortu kəsilsin. Bir-bir əli düşmənlərinin nəsli kəsilsin. Aminə ya Rəbbəl, aləmin əlidir əli. Çox sağ ol. Allah var eləsin. Allahümme salli ala Muhammed, Fatih Muhammed. Bismillah.